Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Tanınmış meyxanaçı şair Cavad Ümidvar vəfat edib. Biqaz Global Info Aza istinadən xəbər verir ki, Lerik rayonunda yaşayıb fəaliyyət göstərən meyxanaçı uzun sürən xəstəlikdən sonra dünyasını dəyişib. Qeyd edək ki, Cavad Ümidvar uzun müddət idi ki, ağır xəstəlikdən əziyyət çəkirdi. O, Milli Onkologiya Mərkəzində müalicə alırdı. Allah rəhmət eləsin.